Ağcabədi polisi Mingəçevir şəhər sakinindən odlu silah götürüb. Ağcabədi rayon polis şöbəsinin əməkdaşlarından həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində Mingəçevir şəhər sakini Maqamayev küçəsində yaşayan Nizami Arif oğlu Məmmədov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman üzərində gəzdirdiyi TK Karovin tipli tapança aşkar edilərək götürülüb. Əvvəllər dəfələrlə məhkumluq həyatı yaşayan Məmmədov barəsində cinayət işi açılıb. Maddi sübut kimi götürülən odlu silahdan hər hansı bir cinayətdə istifadə olunub-olunmadığı müəyyənləşdirmək üçün ekspertizaya təqdim olunub, faktla bağlı araşdırma aparılır. Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsinin baş müstəntiqi polis mayoru Məmmədov Nizami Ağaoğlu. Nizami müəllim, bu faktla bağlı, silahla bağlı məlumat verir sizə mütləq. 11 noyabr 2019-cu il tarixdə rayon polis şöbəsinə əvvəllər dəfələrlə məhkum edilmiş Mingəçevir şəhər sakini Məmmədov Nizami Arif oğlunun üzərində qanunsuz olaraq odlu silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olmuş. Daxil olmuş məlumata əsasən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Nizami Məmmədov 11 noyabr 2019-cu il tarixdə Ağcabədi şəhər Üzeyir Hacıbəyli prospektində saxlanılaraq rayon polis şöbəsinə gətirilmiş. Polis şöbəsinin inzibati binasında onun üzərinə baxış keçirilən zaman üzərindən bir ədəd odlu silah hesab edilən PK Karovin markalı tapança aşkar edilərək götürülmüşdür. Faktla bağlı tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanmış, ibtidai istintaq davam etdirilir.